Biləsovarda silahlı şəxs və narkokuryerlərə qarşı əməliyyat keçirilib. Biləsovar rayon polis şöbəsinin əməkdaşları rayon ərazisində keçirilən silsilə əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan şəxsləri saxlayıblar. Saxlanılan şəxslər Sabirabad sakini Elbrus Quliyev, paytaxt sakini Təhmir Azizov və Salyan sakini Hüseyn Əliyevdir. Onlardan ümumilikdə 4 kq-a yaxın psixotrop maddə, metamfetamin və narkotik vasitə tiryək aşkar olunub. Saxlanılan şəxslər ölkəyə İran'dan qaçaqmalçılıq yolu ilə gətirilən narkotikləri ayrı-ayrı ünvanlara çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Biləsuvar polisinin həyatı keçirdiyi digər əməliyyat zamanı isə Şirvan sakini Vüsal Məmmədov saxlanılıb. Onun Beretta markalı tapanca, 5 ədəd patron və şəxsi istifadəsi üçün əldə etdiyi heroin aşkarlanıb. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbsqəti imkan tədbiri seçilib. İstintaq tədbirləri davam etdirilir. Fuad Sadıqov, İlçin Rəzayev, Lövşan Almazoqlu, APA TV biləsuvar.